Bueno, Mirta, quiero estar esta noche. Allah hamiye her şeyi verebilmez ki. Sen benim nazarımda, sen benim gözümde bir saflık, bir temizlik, bir taşlık tedasüz. Kimsenin toyuğuna daş atmamısın. Ömründe halal çörek yemişsin. Övlatların halal çörek yedirtmişsin. Bir milçayı incitmemişsin. Sen kimi bir am oğlum olduğu için ben pahalıyım. Hamış. Bu günde. O ki kaldı sözleri. Bugün burada iştirak eləməyən bir amədə var, aclar. Onun təbrikləri yazıb mənə təbrik edir mənbanım. Yük ayıb, daş düşüb qarıbçılıyə. Bugün Əcdə rəməsi mərdanım, burada iştirak eləyə bilmir. Onun təbrikləri bura gəlməcəkdir. Onun avazından mən mərdanı təbrik edirəm. O ki qaldı söz deməyə, şeir deməyə, rəmin. Böyük nəhəngçilərin, böyük dahilərin qabağında biz ancaq yamsılayarıq. Fərq məlum mənə diqqətlə qulaq alsın, mən ona görürüm. Sağ ol, Fərq. Ya biz sadəcə olaraq şair təbiətli insanlar ola bilərik. Ya da tən qan qoynunda doğulub, böyümüş insanlar biraz saza, sözə məhəbbətli olurlar. Və məndə mənim ədəbiyyat müəllimim, mənim hər bir cəhətdən müəllimim, Məzahir İskəndərin qabağında desəm ki, mən şeir yazıram, bu biraz çox gülünc alınır. Amma cızma qara edirəm mənlərdən bir və Məzahir İskəndərlə yazışırıq bir. Bələ, fikirlərim mənlərdən bir kağıza qələmə, köçürə bilirəm. Heç nədə babadan bizlərdə nə mikrofon var idi, nə nə bilim kamera var idi, nə idi, elə sözümüzü hamı deyirdi, hamı deyişidirdi. Bir faiz burdan gedəndən sonra Nasır Vazlı dostum, Bəşirin oğlu mənə yazmışdı ki, Əzəmi, dağları kimə verib getdi? Mən ona bir tez bir cavab yazdım, ona göndərdim. Yazdım ki, o dağlar mənim dağımdır. Onu heç kimə vermərəm. At oynadan oylağımdır, onu heç kimə vermərəm. Gözəldir min yaşında da, baharında, qışında da, izin var hər daşında da, onu heç kimə vermərəm. Bər günündə sığıncağım, gəh yaylağım, gəh oğlağım, dağlar mənim, qəm ortağım, onu heç kimə vermərəm. Onsuz quşam mən qəfəsdə, yaşamağa yox həvəsdə, dönüb gəlləm son nəfəsdə, onu heç kimə vermərəm. Vahid, demə atıb gedir. Ramın başa deyəsən yanıq. Mahir, demə atıb gedib, yad eldə visala yetib, dağlar məni məzmun edib, onu heç kimə vermərəm. Ayırsa da bizi fələk, bir səsləsəm hay verəcək. Hələ qulaq.
Ayırsa da illər bizi, sanmayın dönüş əzizi. Orada var atamın izi. Onu heç kimə vermərəm. Onu heç kimə vermərəm. Yaxşı. Bir vaxt Kinançay toylarında mənim bir astadan oxumağım da var idi. 20 ildi, 30 ildi. Heç mənim övlətlarıma desən ki, atan toylarda oxuyurdu, qəribə gələr bunlara. Axırıncı dəfə Kinançay toylarında oxuduğum heç mənim yadıma gəlir. Amma bu gün muhtərəm oğlumun Mərdanın toyudur. Və məni üzürlü hesab edərsiniz. Məndən nə şair kimin şair çıxmaz, nə də müğənni kimin müğənni çıxmaz. Amma çalışaram bir yadigar qalsın. Bu kamera çıxaranların batasına Allah rəhmət eləsin. Sizin o qeyri musiqi alətlərini xahiş edirəm, saxlayın. Dədə-baba qaydası ilə qarmon bir dənə yetim seca. Eşitsənə də. Hə, 5 dəqiqə çaşdı. Lazımı instrumenti elə bağlamısan ki, qardaşım, lomuna naça bilmirsən. Baba Pinhan dedi ki, sizin yaxazı qutaran bir şey var. Ev özü qabaqdan, sözü daldan oxuyur. Ayıp külüm et kesin. Meftun yolmayıp külüm et kesin. Ay, ay kumar bakıştım senden sağlayayım oy. Sığındım eşkine, bir pay görmedim. Sığındım eşkine, bir pay görmedim. Dumanlan savay, senden savay. Qareş qabası çalan günləri Güzəl qaytareş qabası çalan günləri Ağlımı başımdan alayım Ömürdən ən saymıram ayman qalay günləri Ömürdən ən saymıram ay balam qalayan günləri Oduna yeni yandığım gündən sarayam Dərdə düşməyənlər dərdimi bilməyə zaman Ay, anaman Tərk etdin, Rasimi demədinmi bəs Tərk etdin, Rasimi demədinmi bəs Yoxdur bir kimsəyəsi səndən sənə
Sen de mamacın, bir adam olmasın, kalın yamamacın.